Salam, hər vaxtınız xeyir olsun. Bugün iyul ayının 21-i, saatlarımız 10:00 göstərir. TNS TV-də xəbər saatıdır. Sizinlə mənəm Hürü Əliyeva. Dünyada və ölkədə baş verən xəbərlərdən sizi mən xəbərdar edəcəm. Keçid alaq xəbərlərə. Azərbaycan Prezidenti İlham Əliyev Böyük Britaniya və Şimali İrlandiya Birləşmiş Krallığının baş naziri Andy Burnhamə təbrik məktubu ünvanlayıb. Təbrikdə deyilir, hörmətli cənab baş nazir. Böyük Britaniya və Şimali İrlandiya Birləşmiş Krallığının baş naziri vəzifəsinə təyin olunmağınız münasibəti ilə sizi səmimi qəlbdən təbrik edirəm. Biz zəngin və xoş ənənələrə əsaslanan Azərbaycan Birləşmiş Krallıq münasibətlərinin hərtərəfli inkişafına xüsusi əhəmiyyət veririk. İqtisadi, ticari əməkdaşlığımızın dinamikası, enerji sayəsində sınaqdan çıxmış strateji tərəfdaşlığımızın gündən-günə dərinləşməsi və yeni məzmunla zənginləşməsindən məmnunluq doğurur. Ölkəmizi təmsil edən şirkətlər Azərbaycanda bir sıra vacib layihələrə cəlb olunub və burada ölkə iqtisadiyyatının istər neft, istərsə də qeyri-neft sektorunda səmrəli fəaliyyət göstərirlər. BP şirkəti ilə uzun illərdən bəri davam edən həm ənənəvi, həm də bərpa olunan enerji sayəsində uğurlu birgə fəaliyyətimizi xüsusi qeyd etmək istərdim. Torpaqlarımızın işğaldan azad olunmasından sonra Azərbaycanın dəvət etdiyi ilk xarici şirkətlər sırasında Birləşmiş Krallığın şirkətlərinin yer alması və bugün orada aparılan bərpa və quruculuq işlərində yaxından iştirak etməsi ölkələr arasında əməkdaşlığın yüksək səviyyəsindən xəbər verir. Əminəm ki, Azərbaycan ilə Birləşmiş Krallıq arasında dostluq əlaqələri xalqımızın mənafelərinin uyğun olaraq birgə səylərimizlə bundan sonra da müvəffəqiyyətlə davam edəcək, tərəfdaşlığımız daha da möhkəmlənəcək. Sizə bir daha təbriklərimi çatdırır, qarşıdakı məsul fəaliyyətinizdə uğurlar diləyirəm. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev iyulun 20-sində axşam radələrində Almaniya Federativ Respublikasına rəsmi səfərə gəlib. Berlin şəhərinin Brandenburg Willy Brandt aeroportunda dövlətimizin başçısının şərəfinə fəxri qarovul dəstəsi düzülmüşdü. Azərbaycan Prezidentini rəsmi şəxslər qarşıladılar. Augen! Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev iyulun 20-sində Berlində Almaniya İqtisadiyyatının Şərq Komitəsinin sədri Mikhail Harms ilə görüşüb. Görüşdə Azərbaycan və Alman iş adamlarının, həmçinin şirkətlərinin birgə fəaliyyətə marağının artdığı vurğulanaraq, bu cür fəaliyyətin institutlaşdırılması yolları müzakirə edilib. Ənənəvi və alternativ energetika üzrə mövcud potensial, orta dəhliz daxil olmaqla bağlantı, nəqliyyat və logistika sahələrində imkanlar barədə fikir mübadiləsi aparıldı. Azərbaycanda kənd təsərrüfatı ilə bağlı dövlət proqramının qəbul olunduğu xatırlanaraq, Almaniyanın bu sahədə aparıcı texnologiyalarının ölkəmizdə tətbiqi imkanlarına toxunuldu.
O cümlədən ağıllı kənd təsərrüfatı istiqamətində əməkdaşlığın perspektivləri qeyd olundu. Söhbət zamanı həmçinin ölkəmizin turizm potensialından istifadə olunmasına və qarşılıqlı maraq doğuran digər mövzulara dair fikir mübadiləsi aparıldı. İran ABŞ-nin Küveytdəki bazalarının dron hücumu təşkil edib. Tasnim agentliyinə istinadən verilən xəbərə görə bu barədə ordunun mətbuat xidməti məlumat yayıb. Bildirilib ki, ABŞ-nin anlaşmanı dəfələrlə pozmasına cavab olaraq bu ölkənin Küveytdəki Afrikan bazası Əl-Udeyd düşərgəsindəki helikopterlərin parklanma yerini və Küveytin Əhməd Əl-Cabir bazasındakı binanı dronlarla hədəf alıb. Məlumatla edilən hücumlar regionda ABŞ-nin pozduğu təhlükəsizlik və sabitliyi bərpa etməklə əsaslandırılıb. Daha əvvəl Bəhreyndə ABŞ-nin hava hücumundan müdafiə sisteminin məhv edildiyi də açıqlanmışdı. Hava öz növbəsində həmçinin ABŞ silahlı qüvvələri İran ərazisindəki hədəflərə yeni zərbələr seriyası da yerinə yetirib. Son 2 həftə ərzində ABŞ-nin İrana qarşı keçirdiyi hərbi əməliyyatlar zamanı təxminən 100 Amerikalı hərbi qulluqçu müxtəlif dərəcəli bədən xəsarətləri alıb. Bu barədə Pentagonun mətbuat katibi Sean Parnell X sosial şəbəkə hesabında paylaşım edib. 7 iyul 2026-cı ildən etibarən 100-ə yaxın hərbi qulluqçu müxtəlif dərəcəli xəsarətlər alsa da, onların 96%-i yenidən xidmətə qayıdıb. Onlar döyüşə qayıtmaq əzmindədirlər deyə o bildirib. Bununla yanaşı Parnell vurğulayıb ki, alınan xəsarətlərin böyük əksəriyyəti yüngül beyin sarsıntılarıdır. Daha əvvəl ABŞ silahlı qüvvələrinin yaxın şərqdəki mərkəzi komandanlığı bildirmişdi ki, iyulun 17-sində İordaniya ərazisində İran raketlərinin və pilotsuz uçuş aparatlarının hücumlarının dəf edilməsi zamanı 2 Amerikalı hərbi qulluqçu həlak olub, biri isə itkin düşüb. Bəhreyndə ABŞ-nin hava hücumundan müdafiə sistemi İran tərəfindən məhv edilib. Tasnim agentliyinə istinadən verilən xəbərə görə bu barədə İslam İnqilabı Keşişçiləri Korpusunun yaydığı məlumatda bildirilir. Qeyd olunub ki, Əl-Mühərrək bölgəsində hava hücumundan müdafiə sistemi və bir radar, həmçinin Əl-Rifah bölgəsində Patriot sistemi eyni vaxtda həyata keçirilən raket və dron ilə hədəfə alınaraq məhv edilib. Hücumun ordunun gələcək geniş miqyaslı əməliyyatlarının yolunu açmaq məqsədi ilə həyata keçirildiyi də qeyd olunub. Bundan əvvəl ABŞ silahlı qüvvələrinin İran ərazisindəki hədəflərə yeni zərbələr seriyasına başladığı açıqlanıb. Fələstinin radikal Həmas hərəkatının Qəzza zolağındakı yeni rəhbəri əvvəllər təşkilatın informasiya şöbəsinə başçılıq etmiş Əli Əl-Amudi olub. Bu barədə Al-Hadad telekanalı istinadən məlumat yayıb. Bundan başqa, hərəkat İordan çayının qərb sahilində öz liderini təyin edib. Bu vəzifəni Zahir Cabarin tutub. Daha əvvəl Həmas Xəlil Əyhəyyanın hərəkatın siyasi bürosunun rəhbəri postuna seçildiyi barədə məlumat yayıb. Bu təyinatdan əvvəl o, Fələstin anklavında radikallara rəhbərlik edirdi. Həmasın rəhbəri postu 2024-cü ilin oktyabrında İsrail qüvvələrinin Qəzza zolağının cənubundakı Rəfah şəhərində yerləşən yaşayış binasına zərbə endirməsi nəticəsində Yəhya Sinvarın öldürülməsindən sonra boş qalmışdı. Sinvar öz vaxtında bu vəzifəni 2024-cü ilin iyulunda Tehrandakı iqamətgahında İsrailin əməliyyatı nəticəsində öldürülən İsmail Haniyədən sonra tutmuşdu. ABŞ silahlı qüvvələrinin mərkəzi komandanlığı İrana endirilən növbəti zərbələr seriyasının başa çatdığını bildirib. Ardıcıl 8-ci zərbələr gecəsində Amerika qüvvələri İranın hərbi komandanlıq mərkəzlərini, hərbi dəniz potensialı obyektlərini, raket və pilotsuz uçuş aparatlarının buraxılış meydançalarını, eləcə də hava hücumundan müdafiə sistemlərini vurub. Komandanlıq iddia edib ki, zərbələr İranın hərbi
potensialının daha da zəiflədilməsinə yönəlib. Centcom həmçinin qeyd edib ki, may ayından etibarən 900-ə yaxın kommersiya gəmisinin boğazdan keçməsinə və 450 milyon barel xam neftin nəqlinə köməklik göstərib. Qətər, Misir, Pakistan və digər regional vasitəçilər Vaşinqtonla Tehranın 10 günlük atəşkəs barədə təklif göndərib. Bu barədə məlumatlı mənbələrə istinadən Axios portalı yazıb. Məlumata görə ABŞ prezidenti Donald Trump'ın administrasiyası bu təşəbbüsü təhlil edir və İsraili diplomatik imkanlar pəncərəsinin bağlanmasına səbəb ola biləcək hərəkətlərdən çəkinməyə çağırıb. Bununla yanaşı Axios vurğulayıb ki, Amerika tərəfi paralel olaraq İranla danışıqların uğursuzluqla başa çatacağı senarisinə hazırlaşır. İrəli sürülmüş təşəbbüs atəşkəs rejimi ilə yanaşı Hörmüz boğazında sərbəst gəmiçiliyin bərpasını da ehtiva edir və Vaşinqtonla Tehrana pozulmaqda olan anlaşma memorandumunu qoruyub saxlamaq imkanı verməyə yönəlib. Hazırda nə Amerika, nə də İran tərəfi vasitəçilərin irəli sürdüyü təklifə razılıq verib deyən nəşr qeyd edir. Portalın ABŞ administrasiyasındakı mənbəsinin açıqladığı mövqeyə əsasən hər iki tərəf diplomatik prosesdə iştirakını davam etdirir. Lakin Trump zəruri hesab etdiyi müddətcə Vaşinqton İslam Respublikasına qarşı hərbi əməliyyatları davam etdirmək niyyətindədir. Yaxın Şərqdə gərginlik daha da yüksəlir. İran Dövlət Televiziya və Radiosunun Rus xidməti İran Silahlı Qüvvələrinin Küveyt sərhəd istiqamətində hərbi texnika göndərdiyini bildirib. Bundan əvvəl Trump Amerikalı hərbiçilərin həlak olacağı təqdirdə ABŞ-nin İrana çox güclü zərbələr endirəcəyini açıqlamışdı. Onlar bunun əvəzini daha ağır şəkildə ödəyəcəklər deyə ABŞ prezidenti Donald Trump Truth Social sosial şəbəkəsində paylaşım etmişdi. Venezuelada zəlzələ qurbanlarının sayı durmadan artır, ölənlərin sayı 5278 nəfərə çatıb. Bu barədə məlumatı ölkənin Milli Assambleyasının spikeri Jorge Rodriguez özünün Telegram kanalında paylaşıb. Hökumətin gündəlik hesabatından məlum olur ki, 16740 nəfər müxtəlif dərəcəli bədən xəsarətləri alıb, 17907 nəfər evsiz qalıb, 190 tikili tamamilə dağılıb. 856 obyektdə isə ciddi zədələnmə qeydə alınıb. Axtarış xilas etmə işləri çərçivəsində 6462 nəfəri xilas etmək mümkün olub. 41069 nəfər tibb müəssisələrində yardım alıb. 128324 ailəyə dəstək göstərilib. 23587 nəfər 107 müvəqqəti düşərgədə yerləşdirilib. Zərər çəkənlərə 10964,97 ton ərzaq çatdırılıb. Xatırladaq ki, iyunun 25-nə keçən gecə Venezuelanın şimalında 7,1 magnitudalı zəlzələ baş verib. ABŞ Geologiya Xidməti daha sonra 40 saniyə fərqlə 7,2 və 7,5 magnitudalı daha 2 yeraltı təkanın qeydə alındığını bildirib. Ölkə rəhbərliyi fövqəladə vəziyyət rejimi elan edib. Əsas təkanlardan sonra 1405 aftershock qeydə alınıb. Güclü yağış Tbilisinin bir neçə rayonunda problemlərə səbəb olub. Leysan yağışları nəticəsində Diqomi masivi və Didi-Diqomi ərazilərində küçələri su basıb. Vazi-Subani qəsəbəsində isə su yaşayış binalarının zirzəmilərinə dolub. Paytaxtın müxtəlif hissələrində yolların su altında qalması avtomobillərin hərəkətini çətinləşdirib. Gürcüstanın Milli Ətraf Mühit Agentliyinin məlumatına görə iyulun 20-sindən 21-nə keçən gecə Tbilisi və ətraf ərazilərdə arabir yağış yağacağı
yağacağı, bəzi yerlərdə də yağıntının bu gün ərzində intensiv olacağı proqnozlaşdırılır. Proqnoza əsasən şimşək çaxacağı, dolu düşəcəyi və güclü külək ehtimalı olunur. Agentlik xəbərdarlıq edir ki, güclü yağıntılar kiçik çaylarda qəfil daşqınlara, dağlıq və dağətəyi ərazilərdə isə sürüşmə və selin yaranmasına səbəb ola bilər. Bununla əlaqədar orta təhlükə səviyyəsi elan edilib. Əfqanistanda daşqınlar nəticəsində 20 nəfər ölüb, 100-ə yaxın şəxs itkin düşüb. Bu barədə hökumətin məlumatında bildirilir. Son məlumata görə daha 80 nəfər yaralanıb, 100-dən çox insan itkin düşmüş hesab olunur. Ölənlərin sayının artacağı istisna edilmir. Təbii fəlakətlərin nəticələrinin aradan qaldırılması üzrə Milli İdarənin məlumatına görə əhaliyə və infrastruktura ən böyük ziyan Nuristan vilayətinin paytaxtı Parundada qeydə alınıb. Əfqanistan və Pakistan sərhəddindəki ucqar əyalətdə axtarış xilas etmə əməliyyatları təşkil edilib. Qeyd edək ki, Əfqanistan ölkənin bəzi hissələrini quraqlıqlara, digərlərini isə daha bol yağıntılara məruz qoyan iqlim dəyişikliyinin nəticələrinə əsasən ən həssas ölkələr sırasındadır. İyulun 19-u axşam ABŞ-nin Ohio ştatında Sayota çayında boğulan kişini xilas etməyə çalışan 5 nəfər ölüb. Bu barədə Reuters agentliyi yerli hakimiyyət orqanlarına istinadən xəbər yayıb. Qeyd olunub ki, 2 uşaq da daxil olmaqla 7 nəfərdən ibarət qrup çay kənarında istirahət edirmiş. Böyüklərdən biri suya girib, lakin boğulmağa başlayıb. Daha digər 4 böyük ona kömək etməyə çalışıb, ancaq nəticədə onların 5-i də suyun altında yoxa çıxıb. Bundan sonra uşaqlardan biri yola qaçaraq yoldan keçən avtomobil sürücüsündən kömək istəyib. Hadisə yerinə gələn xilas edicilər suda 2 qadının meyidini aşkar ediblər. Növbəti gün isə 3 kişinin də meyidi tapılıb. Madrid küçələrində təxminən 1 milyon nəfər İspaniya millisinin qələbəsini bayram edib. İspaniya millisinin dünya çempionluğunu qeyd etmək üçün Madrid küçələrinə təxminən 1 milyon azarkeş çıxıb. Ötən gün keçirilən dünya çempionatının finalında İspaniya millisi Argentinanı əlavə vaxta vurulan qolla 1-0 hesabı ilə məğlub edərək tarixdə ikinci dəfə çempion olub. Vətənə qayıtdıqdan sonra komanda Zarzuela sarayında İspaniya kralı 6-cı Felipe və kraliça Leticia tərəfindən qəbul edilib. Futbolçular daha sonra ölkənin baş naziri Pedro Sanchez'in iqamətgahına yollanıblar. Rəsmi tədbirlər başa çatdıqdan sonra millinin futbolçularını daşıyan avtobus Madridin mərkəzi küçələri ilə şəhər meriyasına doğru hərəkət edib. İsti havaya baxmayaraq marşrut boyunca 100 minlərlə azarkeş milli bayraqlar və yığmanın formaları ilə komandaya dəstək nümayiş etdiriblər. Yerli hakimiyyət orqanlarının məlumatına görə paytaxt küçələrinə təxminən 1 milyona yaxın insan çıxıb. Bayram tədbirlərinin gecə saatlarına dək davam edəcəyi də deyilir. Madriddə çempionluq şənlikləri xatırladım ki, iyulun 19-unda gündüz saatlarından başlayıb. Haluk Levent işinə görə saxlanılan Oğuzxan Uğur həbs edilib və bu barədə Babala TV-nin qurucusu Oğuzxan Uğurun həbs edildiyi barədə məlumatlar yayılıb. Bu haqda TRT Haber məlumat paylaşıb. Qeyd olunur ki, o Uğur daxil saxlanılan 9 nəfər barəsində həbs qəti imkan tədbiri seçilib, bir nəfər isə polis nəzarət altındadır. Xatırladaq ki, Uğur iyulun 17-sində Türkiyənin məşhur müğənnisi Haluk Leventin sədri olduğu Apar dərnəyinə edilən iyanələrin mənimsənilməsi ilə bağlı aparılan istintaq çərçivəsində saxlanılmışdı. Levent isə iyulun 16-sında həbs olunub.
Beynəlxalq Valyuta Fondunun İcraçı Direktorlar Şurası yeni kredit dəstəyi proqramı çərçivəsində Ukraynaya 690 milyon dollar məbləğində vəsait ayrılmasını təsdiqləyib. Bu barədə fondun mətbuat xidmətinin yaydığı bəyanatda deyilir. Qərar ümumi həcmi 8,1 milyard dollar olan və 4 il üçün nəzərdə tutulan Kiyevə kredit dəstəyi proqramının icrasına dair ilk icmalın başa çatmasından sonra qəbul edilib. Beynəlxalq Valyuta Fondu qeyd edib ki, icmalın başa çatması növbəti vəsaiti dərhal köçürməyə imkan verir. Beləliklə, yeni proqram çərçivəsində Ukraynaya ayrılan vəsaitin ümumi həcmi təqribən 2,2 milyard dollara çatacaq. Vəsaitin ayrılması barədə ilkin razılıq iyunun 12-sində əldə olunub. Federal Tədqiqatlar Bürosunun direktoru Keş Patel oktyabrda Rusiyaya səfər edəcək. Bu barədə Politika nəşri Amerika administrasiyasındakı mənbəyə istinadən məlumat yayıb. Federal Tədqiqatlar Bürosunun direktoru Keş Patel bu ilin sonlarına doğru ehtimal ki, oktyabrın ortalarında Rusiyaya səfər etməyi planlaşdırır deyə nəşr qeyd edib. Məlumata görə səfər oktyabrın 14-15-də baş tuta bilər. Federal Tədqiqatlar Bürosu rəhbərinin Moskva və Sankt-Peterburqda olacağı ehtimal edilir. Mümkün səfər barədə başqa bir məlumat verilməyib. Avropa Rusiyaya qarşı yalnız ABŞ-nin birbaşa iştirakı ilə müharibə apara bilər. Bunu Çexiyalı politoloq Peter Robeşer parlamentin listəyə verdiyi müsahibəsində belə deyib. Biz Rusiyaya qarşı yalnız ABŞ səfərbər olunarsa hərəkət edə bilərik deyə o bildirib. Lakin ekspertin fikrincə Amerikalılar Avropalılara yalnız isti yorğanlar göndərə bilərlər. O, Vaşinqtonun vəziyyəti NATO-nun 5-ci maddəsinə uyğun olaraq qiymətləndirəcəyi tədbirdə müharibəyə girəcəyini qeyd edib. Rusiya tezliklə İskəndər sistemi üçün təkmilləşdirilmiş ballistik raketlərdən istifadə etməyə başlaya bilər. Xüsusilə təkmilləşdirilmiş raketlərin aşağı hündürlükdə radarlardan gizlənə və xaotik manevr edə biləcəyi bildirilir. Bundan əlavə qeyd olunur ki, bu raket yeni bir tələ modulu ilə təchiz olunacaq ki, bu da onun tutulmasını daha da çətinləşdirəcək. Bu barədə Union dərc olunan məqalədə belə deyib. Ukraynalı ekspert Anatoli Xrapçinskinin sözlərinə görə İskəndər Patriot sistemləri üçün ən ciddi çətinliklər yaradan çox sayda müxtəlif komponentdən ibarətdir. Buraya hədəfin tutulmasının son mərhələlərində əhəmiyyətli müdaxilə yaradan istilik tələsi və elektron müharibə sistemləri də daxildir. Rusiyanın Pskov vilayətinin hüquq mühafizə orqanlarının əməkdaşları benzin ehtiyatı olan yerli sakinləri müəyyən etmək üçün reydlər keçirir. Qayda pozanlara 5.000-15.000 rubl məbləğində cərimələr tətbiq olunur. Bu barədə Pskov vilayətinin qubernatoru Mikhail Vedernikov məlumat verib. O qeyd edib ki, reydlər fərdi evlərin ərazisində və qaraj korporativlərində davam edir. Vedernikovun sözlərinə görə yoxlamalar sakinlərin qarajlarında böyük miqdarda benzin ehtiyatı saxladıqlarını aşkar edib. Qubernator bildirir ki, bu cür saxlama yanğın təhlükəsizliyi qaydaları ilə qəti qadağandır. O bildirib ki, bütün qayda pozanlara inzibati cərimələr tətbiq olunacaq. Qeyd edək ki, Ukraynanın neft emalı müəssisələrinə ardıcıl zərbələr səbəbindən Rusiyada ciddi benzin çatışmazlığı yaşanır. Rusiyanın Lipetsk şəhərində raket təhlükəsi elan edildikdən sonra şəhərdə güclü yanğınlar başlayıb. Sosial şəbəkə səhifələrinin bildirdiyinə görə Alov Lipetsk İstilik Elektrik Stansiyası və Novolipetsk Metallurgiya Kombinatı ərazisində qeydə alınıb. Region qubernatoru artıq 2 sənaye obyektində yanğının baş verdiyini təsdiqləyib. Hadisə yerinə fövqəladə xidmət əməkdaşları cəlb olunub. Qeyd edək ki, Novolipetsk Metallurgiya
Rusiya kombinatı Rusiyanın ən böyük polad istehsalçısıdır və ölkə üzrə ümumi polad istehsalının təxminən 20%-ni təmin edir. Lipesk İstilik Elektrik Stansiyası 2 sinfli isə Lipesk şəhərini və ətrafdakı bir sıra sənaye müəssisələrini istiliklə təmin edən əsas strateji obyektlərdən biri hesab olunur. Ukraynanın Azov dənizi akvatoriyasına zərbələri və Azov və Taman limanlarının fəaliyyətinin dayanması Rusiyanın taxıl ixracına ciddi zərbə vurub. Ölkənin buğda ixracının son 10 ilin minimum səviyyəsinə düşəcəyi gözlənilir. Sovekon Analitik Mərkəzinin proqnozuna əsasən iyul ayında Rusiya ixracçıları xaricə cəmi 1,5 milyon ton buğda göndərə biləcəklər. Bu, ötən ilin eyni ayındakı 2,1 milyon ton göstəricidən 3,1 az, son 5 ilin orta göstəricisi olan 3,1 milyon tondan isə təxminən 2 dəfə aşağıdır. Sovekonun hesablamalarına görə ixracın həcmi 2017-ci ildən bəri ən aşağı səviyyəyə enəcək və faktiki olaraq 10 il əvvəlki göstəricilərə qayıdacaq. İxracın azalmasının əsas səbəbi Kerç boğazından naviqasiyaya tətbiq edilən məhdudiyyətlərdir, deyə Sovekonun baş direktoru Andrey Sizov bildirib. İyulun 11-də dron hücumları ilə əlaqədar Rusiya hakimiyyəti gəmiçilik şirkətlərinə Kerç boğazından keçid üçün müraciətlərin qəbulunun dayandırıldığını bildirib. Nəticədə Rusiyanın yaxın şərqə və Türkiyəyə taxıl tədarükü təhlükə altına düşüb. Türkiyə Rusiyanın ixrac etdiyi taxılın hər 5 tonundan birini alır. Kerç boğazındakı problemlər səbəbindən Don çayı vasitəsilə taxıl ixracı da tamamilə dayanıb. Sənaye mənbələrinin Rostovun Gorod N-nəşrinə verdiyi məlumata görə, ötən kənd təsərrüfatı mövsümündə bu marşrutla xaricə 4,7 milyon ton taxıl və onun emal məhsulları daşınıb. Bu isə Rusiyanın ümumi taxıl ixracının 27%-ni təşkil edir. Hazırda Don üzərindəki limanlardan bütün elevatorlar doludur, deyə Uraldon Holdinginin prezidenti Aleksandr Yaroshenko bildirib. Onun sözlərinə görə taxıl alışı faktiki olaraq dayanıb. Yeni məhsul partiyaları qəbul edilmir. Əvvəlcədən razılaşdırılmış ixrac müqavilələri isə məhsulu ölkədən çıxarmaq mümkün olmadığı üçün pozulur. İndi əslində aktiv ticarətin başlamalı olduğu dövrdür. Fermerlər buğda məhsulunun yarısını və ya hamısını pulunu alıb həmin vəsaiti yenidən dövriyyəyə buraxmalıdırlar. Amma satmağa adam yoxdur, deyə Yaroshenko vəziyyəti belə təsvir edib. Kiyevdə sabiq müdafiə naziri Mikhail Fedorovun istefasına etiraz olaraq küçələrə çoxsaylı insan çıxıb. Aksiyanın görüntüləri Korrupsiya Qarşı Mübarizə Mərkəzi tərəfindən yayımlanıb. Sosplain agentliyinin məlumatına görə etiraz aksiyaları təkcə paytaxtda deyil, ölkənin bir sıra digər iri şəhərlərində də baş tutub. Mitinqlər Lviv, Odessa, Xarkov, Nikolayev, Ivano, Lutsk, Poltava, Çernovits və Ujgorod şəhərlərini də əhatə edib, deyə məlumatda bildirilir. Dünyanın müxtəlif ölkələrindən minlərlə erməni İrandakı müqəddəs Faddey monastırını ziyarət edir. Ziyarət 16-18 iyul tarixlərində baş tutub. Ermənistanın İrandakı səfirliyinin mətbuat xidmətinin yaydığı məlumata görə Antropaken erməni yeparxiyasının rəhbəri arxiyepiskop Grigor Çivçyan bildirib ki, dünyanın müxtəlif ölkələrindən 3000 erməni İrandakı ən qədim xristiyan məbədi sayılan müqəddəs Faddey monastırını ziyarət edib. Onun sözlərinə görə bu ilki ziyarətin əsas məqsədi İranda və bütün dünyada sülh və əmin amanlıq üçün dua etmək olub. Ermənistan hökumətində növbəti kadr dəyişikliyi ilə bağlı məlumat yayılıb.
Yaxovurd qəzetinin iddiasına görə Arayik Arutunyanın artıq Ermənistanın baş naziri aparatının rəhbəri vəzifəsindən getməyi ilə bağlı ərizə yazıb. Mətbuata yayılan məlumata görə onun yerinə Ermənistanın ABŞ-dəki keçmiş səfiri, hazırda isə baş nazirin müşaviri vəzifəsində çalışan Lilit Makusyan təyin ediləcəyi gözlənilir. Bundan əvvəl kütləvi informasiya vasitələri Arayik Arutunyanın həbs olunan çiçəklənən Ermənistan partiyasının sədri Qaqi Sarukyanın yerinə Milli Olimpiya Komitəsinin rəhbəri təyin ediləcəyi barədə də məlumatlar yayılmışdı. Ermənistanda itkin düşmüş hərbiçilərin yaxınları Azərbaycana birbaşa təmas qurmaq təşəbbüsü ilə çıxış edərək Həkəri çayına ağ bayraqla gəlməyə hazır olduqlarını açıqlayıblar. Bu barədə erməni kütləvi informasiya vasitələri məlumat yayıb. Ermənistanda itkin düşmüş hərbiçilərin yaxınları bugün yenidən hökumət binasının qarşısına toplaşıblar və hakimiyyətə yaxınlarının taleyi ilə bağlı konkret məlumat təqdim etməsi üçün bir həftə vaxt verdiklərini bildiriblər. İtkin düşmüş hərbiçinin əmisi Arsen Kuasyan bildirib ki, 1990-cı illərdən etibarən Azərbaycanlıların dəfn yerləri barədə məlumata malik şəxslər onların təşəbbüs qrupu ilə əlaqə saxlayaraq vahid məlumat bazasının yaradılmasına kömək edə bilərlər. Onun sözlərinə görə onlar danışıqlar aparmaq üçün ağ bayraqla Həkəri çayına gəlməyə və eyni statusa malik Azərbaycanlılarla əlaqə yaratmağa hazırdılar. Biz itkin düşmüş yaxınlarımız barədə məlumat əldə etmək üçün bir-birimizə kömək etmək istəyirik. Artıq nə hökumətə, nə Avropaya, nə ABŞ-yə, nə də Rusiyaya ümid edirik. Bütün ümidimiz özümüzədir. Mümkün olan bütün vasitələrdən istifadə etməliyik, deyə Qukasyan bildirib. Rusiya İtaliyanın Moskvadakı hərbi attaşesini və diplomatlardan birini ölkədən çıxarıb. Bu barədə İtaliyanın Xarici İşlər Naziri və Baş nazirin müavini Antonio Tajani bildirib. Onun sözlərinə görə Moskva bu addımı heç bir əsaslandırma olmadan atıb. O əlavə edib ki, Rusiyanın hərəkətləri İtaliyada bu ölkənin diplomatları casusluqda ittiham etdikdən sonra açıq-aşkar qisas aktıdır. Romadakı Rusiya səfirliyindən 2 hərbi attaşenin qovulması 9 iyulda elan edilib. İtaliya Xarici İşlər Nazirliyi qərarın səbəblərini açıqlamaqdan imtina edib. İyulun 20-si axşamı Rusiya Xarici İşlər Nazirliyi İtaliyanın ölkədəki müvəqqəti işlər vəkili Giovanni Scopanı çağırıb. Söhbət zamanı ona bildirib ki, Rusiya Federasiyasındakı İtaliya səfirliyinin attaşesi Vittorio Parella və onun müdafiə işləri üzrə köməkçisi Davide De Aprile ailə üzvləri ilə birlikdə 3 gün ərzində Rusiyanı tərk etməlidirlər. Rusiya Xarici İşlər Nazirliyinin sözçüsü Maria Zakharova izah edib ki, İtalyan diplomatlarının qovulması cavab tədbiridir. Diplomat həmçinin Tajaninin açıqlamasına sərt reaksiya verərək onun məntiqsizliyinə diqqət çəkib. Beləliklə, heç bir əsas olmadan və ya qisas aktı, görəsən onlar Meloniya eyni ruhda hesabat verirlərmi? Məsələn, yaxşı İtalyan diplomatları pis Rusiya tərəfindən heç bir səbəb olmadan evə göndərilib. Amma İtaliya pis Rusları yaxşı səbəbdən qovub deyə Zakharova bildirib. O həmçinin Rusiya diplomatlarına qarşı istənilən düşmənçilik hərəkətinin Moskva tərəfindən cavabsız qalmayacağı barədə xəbərdarlıq edib. Almaniya kansleri Friedrich Merz ölkədəki iqtisadi böhranı Rusiya ilə qarşıdurmanı genişləndirməklə aradan qaldırmağa çalışır. Bunu başqa Ukrayna hərəkatının rəhbəri Viktor Medvedchuk deyib. Onun sözlərinə görə Merz Almaniyanı Moskva ilə qarşı-qarşıya qoyaraq ölkənin iqtisadi problemlərini müharibə yolu ilə həll etməyə ümid edir. Siyasətçi bu strategiyanın iflasa uğrayacağını və Berlinin təhlükəli tarixi təcrübələri yenidən dirçəltdiyini bildirib. Medvedchuk qeyd edib ki, 2022-ci ildən 2025-ci ilin sonuna qədər Almaniya sənayesində geriləmə 9,5%-ə çatıb. Hər 5 şirkətdən biri isə istehsalı
dayandırıb. Avtomobil sənayesində də vəziyyətin pisləşdiyini vurğulayan Medvedchuk bunu Moskva ilə iqtisadi əlaqələrin kəsilməsi ilə əlaqələndirib. Siyasətçi Mertsi Almaniyanın tarixindən dərs çıxarmağa çağırıb. Ermənistanda Samvel Karapetyanın rəhbərlik etdiyi Güclü Ermənistan blokunun daha 4 namizədi deputat mandatından imtina edib. Bu barədə Jahovurt qəzeti yayıb. Məlumata görə Gümrü merinin kürəkəni Avets Arakelyan, hüquqşünas Qohar Melayan, ərazi idarəetmə və infrastruktur nazirinin keçmiş müavini Liliya Şuşanyan və ictimai siyasi xadim Artur Danielyan deputat mandatlarını təhvil veriblər. Xatırladaq ki, daha əvvəl blokun 202 namizədindən 106-sının geri çəkildiyi məlum olub. Qeyd edək ki, iyunun 7-sində keçirilən parlament seçkilərinin nəticələrinə görə Vətəndaş müqaviləsi 64, Güclü Ermənistan bloku 29, Ermənistan bloku isə 12 mandat qazanıb. Deputat mandatlarının təqdim edilməsi mərasimi iyulun 21-də Mərkəzi Seçki Komissiyasında baş tutacaq. Yerli xəbərlərlə davam edirik. Salyanda baş verən avtomobil qəzasında ölənlərin sayı 4 nəfərə çatıb. Qəzada xəsarət alan rayonun Şorsulu kənd sakini Əsədov Vüqar Tahiroğlu həkimlərin səylərinə baxmayaraq xəstəxanada dünyasını dəyişib. Faktla bağlı araşdırma aparılır. Zərdabda 3 yaşlı uşaq ehtiyatsızlığın qurbanı olub. Hadisə rayonun Qoruqbağı kəndində qeydə alınıb. Belə ki, 2023-cü il təvəllüdlü Yaqub Kərimlinin idarə etdiyi ot bağlayan aqreqatın təkərinin altında qalaraq uşaq dünyasını dəyişib. Hadisə yerinə rayonun hüquq mühafizə orqanının əməkdaşları cəlb olunub. Faktla bağlı araşdırma aparılır. Suraxanı rayon ərazisində qadının evindən 29 min manat pul vəsaiti və 1000 manat dəyərində qızıl zinət əşyalarının oğurlanması barədə polisə məlumat daxil olub. Polis əməkdaşları tərəfindən aparılan araşdırmalarla əməli zərər çəkənin 25 yaşlı qızı tərəfindən törədildiyi müəyyən olunub. O ifadəsində sosial şəbəkələrdə tanış olduğu bir nəfərin barəsində rüsva edici məlumatlar yayacağı ilə hədə qorxu gələrək pul tələb etdiyini və evdən uğurladığı maddi vəsaitləri həmin şəxsə verdiyini bildirib. Qeyd edilən əməli törətməkdə şübhəli bilinən Bağırov polis əməkdaşları tərəfindən saxlanılıb. Faktla bağlı cinayət işi başlanılıb, araşdırma aparılır. Pirallahıda avtobus piyadanı vuraraq öldürüb. 1965-ci il təvəllüdlü Şabanov İlqar Bağıroğlu idarə etdiyi avtobusla Pirallahı qəsəbəsi Abşeron Neftin ərazisindən geri hərəkət edərkən 1969-cu il təvəllüdlü Pirallahı rayon sakini Məmmədov Teyyub Ənvəroğlunu vuraraq öldürüb. Faktla bağlı cinayət işi açılıb. Sosial şəbəkə və müxtəlif mesajlaşma platformalarında özəlləşdirmə çekləri ilə bağlı güya kompensasiya ödənilməsi, qeydiyyatın aparılması və bunun üçün müəyyən mobil nömrələrlə əlaqə saxlanılmasının zəruriliyi barədə həqiqətə uyğun olmayan məlumatlar yayılmaqdadır. Daxili İşlər Nazirliyi və Medianın İnkişaf Agentliyinin birgə məlumatında bildirilib ki, qeyd olunan məlumatlar həqiqəti əks etdirmir və vətəndaşlarda çaşqınlıq yaratmağa yönəlib. Bildirilib ki, vətəndaşlar bu cür saxta elanlara etibar etməsinlər. Naməlum telefon nömrələri ilə əlaqə saxlamasınlar. Bank kartı rekvizitlərini, şəxsiyyət vəsiqəsinin məlumatlarını, SMS-lə göndərilən təsdiq kodlarını və digər şəxsi maliyyə məlumatlarını heç bir halda qarşı tərəfə təqdim etməsinlər. Eləcə də hər hansı ödəniş həyata keçirməsinlər. Hazırda həmin saxta məlumatlarla bağlı araşdırmalar aparılır.
Bakı şəhəri Yasamal rayon ərazisində bir nəfərə məxsus Toyota markalı avtomobildən $1100, $200, 850 manat dəyərində mobil telefon və qulaqlıq oğurlanıb. Bu barədə Daxili İşlər Nazirliyi məlumat yayıb. Polis əməkdaşlarının keçirdiyi tədbirlərlə əməli törətməkdə şübhəli bilinən 23 yaşlı İskəndərova, 34 yaşlı Təhvəli və əvvəllər narkotiklərlə əlaqəli cinayətə görə məhkum olunmuş Rəfiyev müəyyən olunaraq saxlanılıb. Bundan başqa Sabunçu rayon ərazisində 1200 manat dəyərində velosipedi oğurlamaqda şübhəli bilinən əvvəllər məhkum olunmuş 29 yaşlı Əliyev də saxlanılıb. Faktlarla bağlı araşdırmalar aparılır. Qazaxda 2 nəfər göldə batıb. Hadisə rayonun Didvan gölündə qeydə alınıb. Belə ki, Canallı kənd sakinləri Rəfail Xəlilov və onun qızı Rəvanə Xəlilova göldə batıb. Hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin xilas ediciləri cəlb olunub. Batan şəxslərin meyitləri göldən çıxarılaraq aidiyyatı üzrə təhvil verilib. Qaradağ rayonunda Hyundai markalı avtomobildən 19.800 manat oğurlamaqda şübhəli bilinən 33 yaşlı İbrahimov saxlanılıb. Daxili İşlər Nazirliyindən verilən məlumata görə, bununla yanaşı rayon ərazisində yerləşən ticarət mərkəzlərindən birinin qarşısından 780 manat dəyərində müxtəlif oyuncaqlar da oğurlanıb. Polis əməkdaşlarının keçirdikləri tədbirlərlə oğurluq əməlini törətməkdə şübhəli bilinən həmin ticarət mərkəzində çalışan 35 yaşlı Bayramov və 54 yaşlı Məmmədov da müəyyən olunaraq saxlanılıblar. Faktlarla bağlı araşdırmalar aparılır. Naxçıvan Muxtar Respublikasında bu ilin birinci yarım il ərzində törədilən cinayətlərin 96,2% açılıb. Bu barədə Naxçıvan Muxtar Respublikası prokurorunun rəhbərliyi ilə Naxçıvan Muxtar Respublikası prokurorluğunun mərkəz aparatı və tabe rayon prokurorluqlarının əməkdaşlarının iştirakı ilə 2026-cı ilin birinci yarım il ərzində görülən işlərə dair əməliyyat müşavirəsində məlumat paylaşılıb. Qeyd olunur ki, ilin müvafiq dövrü ilə müqayisədə Muxtar Respublikada qeydə alınmış cinayət hadisələrinin sayı azalıb. Daxili İşlər, eləcə də Dövlət Təhlükəsizlik orqanları ilə birgə səmərəli əməkdaşlıq nəticəsində cinayətlərin açılması 96,2% təşkil edib. Qeydə alınmış cinayətlərin sayının azalmasında mühüm rol oynayan hüquq maarifləndirmə, qanunvericiliyin izahı və sair profilaktik tədbirlərin əhəmiyyəti vurğulanıb. Həm prokurorluq, həm də digər hüquq mühafizə orqanlarında təhqiqat və istintaqın keyfiyyətinin daha da artırılması istiqamətində zəruri tədbirlərin görülməsinin vacibliyi bir daha vurğulanıb. Həmçinin qeyd olunub ki, hesabat dövründə Naxçıvan Muxtar Respublikasının prokurorluq, daxili işlər, gömrük və digər istintaq qurumları tərəfindən 64 cinayət işinin ibtidai istintaqı yekunlaşaraq baxılması üçün müvafiq məhkəmələrə göndərilib. Muxtar Respublikanın prokurorluq orqanları tərəfindən ibtidai istintaqı tamamlanmış cinayət işləri üzrə dövlətə, hüquqi və fiziki şəxslərə vurulmuş 599.000 manat məbləğin də maddi ziyanın 484.204 manatı və ya 81%-nin ödənilməsi təmin edilib. Təbibin tabeliyində fəaliyyət göstərən Beyləqan rayon mərkəzi xəstəxanasının Hadrut Ailə Sağlamlıq Mərkəzində əhalinin sağlamlığının qorunması və tibbi xidmətlərə əlçatanlığının artırılması məqsədi ilə səyyar tibbi müayinə həyata keçirilib. Bu barədə təbib məlumat yayıb. İşğaldan azad olunmuş ərazilərdə əhaliyə göstərilən tibbi xidmətlərin keyfiyyətinin yüksəldilməsi, pasiyent yönümlü səhiyyə xidmətlərinin əlçatanlığının artırılması və vətəndaşların yaşadıkları ərazidə müasir tibbi xidmətlə təmin olunması təbibin əsas prioritet istiqamətlərindəndir. Bu məqsədlə həyata keçirilən səyyar tibbi müayinələr mövcud sağlamlıq vəziyyətinin qiymətləndirilməsinə, xəstəliklərin erkən aşkarlanmasına, vaxtında tibbi müdaxilənin təmin edilməsinə və gələcəkdə göstərilən səhiyyə xidmətlərinin
daha da təkmilləşdirilməsinə mühüm töhfə verir. Müayinə çərçivəsində terapevt, ginekoloq, pediatr, kardioloq və nevroloq ixtisasları üzrə həkimlər tərəfindən vətəndaşlara tibbi xidmət göstərilib. Müraciət edən şəxslərin sağlamlıq vəziyyəti qiymətləndirilib, şikayətləri dinlənilib, laborator analizlər üçün nümunələr götürülüb və zəruri müayinələr aparılıb. Səyyar tibbi müayinə zamanı 28 vətəndaşa ümumilikdə 150-yə yaxın tibbi xidmət göstərilib. Bugün Bakının Yasamal, Nizami, Səbail və Suraxanı rayonlarının bir hissəsində elektrik enerjisinin verilişində müəyyən saatlarla fasilələr yaranacaq. Bu barədə Azərişıq Açıq Səhmdar Cəmiyyəti məlumat yayıb. Bildirilib ki, Yasamal rayonu Enerji Təchizatı və Satış İdarəsinin ərazisində yerləşən transformator məntəqəsində aparılacaq təmir işləri ilə əlaqədar olaraq saat 10-dan 13-ədək Təbriz Xəlilbəyli, Lev Tolstoy, Mirzə İbrahimov, Süleyman Tağızadə, Xıdır Mustafayev, Xaqan Dadaşov, Mirzə Cabbar Məmmədzadə, Abbas Mirzə Şərifzadə, Məmməd Şərif Həmidov, İsrafil Məmmədov, İslam Səfərli, Əlövsət Quliyev, Əli Aslanov və Bəşir Səfəroğlu küçələrinin bir hissəsində elektrik enerjisinin verilişində fasilə yaranacaq. Nizami rayonunda isə səhər saat 10-dan 14:00-dək Yavər Səfərov küçəsinin bir hissəsində aparılacaq təmir, təftiş işləri ilə əlaqədar elektrik enerjisinin verilişi müvəqqəti olaraq məhdudlaşdırılacaq. Səbail rayonunun Bayıl qəsəbəsində də saat 10-dan etibarən Gülbala Əliyev və Bünyad Sərdarov küçələrində elektrik enerjisinin verilməsi müvəqqəti dayandırılacaq. Suraxanı rayonunun Zığ qəsəbəsində Rövşən Göyüşov küçəsində saat 10-dan 14:00-dək elektrik enerjisinin verilişində müvəqqəti fasilə tətbiq ediləcək. Təmir işləri başa çatdıqdan sonra həmin ərazilər daha keyfiyyətli və dayanıqlı elektrik enerjisi ilə təmin olunacaqlar. Fövqəladə Hallar Nazirliyinin 112 qaynar xəttinə Quba rayonu Quba Nüğədi yolunda yol nəqliyyat qəzasının baş verməsi və vətəndaşın avtomobildə sıxılı vəziyyətdə olması barədə məlumat daxil olub. Məlumatla əlaqədar hadisə yerinə Nazirliyin əməkdaşları cəlb olunub. Hadisə yerində əməliyyat şəraiti qiymətləndirilərkən Vaz markalı minik avtomobilinin idarə etməni itirərək yol kənarındakı elektrik dirəyinə çırpılması nəticəsində yol qəza hadisəsinin baş verdiyi və sürücünün deformasiyaya uğrayan avtomobildə sıxılı vəziyyətdə qaldığı müəyyən edilib. Xilasedicilər tərəfindən xüsusi xilasetmə vasitələrinin köməyi ilə avtomobildə sıxılı vəziyyətdə qalan sürücü 2002-ci il təvəllüdlü Qədirov Mətləb Bəxtiyar oğlu xilas edilərək təcili tibbi yardım briqadasına təhvil verilib. Hadisə ilə əlaqədar müvafiq qurumlar tərəfindən araşdırmalar aparılır. Sumqayıt şəhərində fəaliyyət göstərən Cahangir 220 Lord Center məhdud məsuliyyətli cəmiyyətində qanun pozuntusu aşkar edilib. Səhiyyə Nazirliyi Analitik Ekspertiza Mərkəzinin Tibbi Nəzarət Şöbəsi tərəfindən MMC-də yoxlama aparılıb. Yoxlama zamanı Sumqayıt şəhəri Heydər Əliyev prospekti 208Y ünvanında yerləşən Cahangir 2020 Lord Center MMC-yə məxsus özəl tibb müəssisəsində keçirilən plandan kənar yoxlama zamanı həkim Nurlan Söhbətoğlu Bəylərovun sertifikatsız praktik tibb fəaliyyətinə buraxılması faktı aşkar edilib. Buna görə də MMC barəsində İnzibati Xətalar Məcəlləsinin 215.4-cü maddəsi ilə protokol tərtib edilib. MMC-nin nümayəndəsi Cahangir İsmailov bildirib ki, özəl klinika işlədir və oranın bəlli sayda həkimi var. Nurlan adlı həkim 2021-ci ildə təhsilini bitirib. Həkimlər 5 ildən bir sertifikasiya olunmalıdır. Klinikada olan həkimlərin hamısı birlikdə sertifikasiyadan keçməyə gediblər. Lakin Səhiyyə Nazirliyindən bildirilib ki, Nurlana ehtiyac yoxdur. O, 2027-ci ildə sertifikasiyadan keçməlidir. Buna baxmayaraq, daha sonra yenidən Nurlanı sertifikasiyadan keçirilməyə göndərdik. Yenə onu geri qaytardılar. Təxminən 20-30 dəfə nazirliklə telefon əlaqəsi saxladıq. Bizim yeganə səhvimiz sertifikasiyadan keçməyən işçini
işlətmək olub. Sumqayıt Şəhər Məhkəməsinin qərarı ilə MMC İnzibati Xətalar Məcəlləsinin 215.4-cü maddəsi ilə təqsirli bilinib və 6.000 manat məbləğində cərimə olunub. Ali təhsil müəssisələrinin magistratura səviyyəsinə ixtisaslaşma seçimi başlayır. Magistraturanın ixtisaslaşma seçiminə 15 fevral, 17 may və 14 iyun tarixlərində keçirilmiş qəbul imtahanlarının nəticələrinə əsasən müəyyən edilmiş müsabiqə şərtlərini ödəyən və ixtisaslaşma seçimində iştirak etmək hüququ qazanan bakalavrlar buraxılırlar. Dövlət İmtahan Mərkəzindən bildirilib ki, həmin bakalavrlar bugün saat 23:59-dək ali təhsil müəssisəsinin magistraturalarına qəbul aparılan ixtisaslaşmalarının müsabiqəsində iştirak etmək üçün internet vasitəsilə ixtisaslaşma seçimini aparmalıdırlar. Bakalavrlar öz istəklərinə görə ixtisaslaşma seçimində və müsabiqədə imtahanın hər hansı bir cəhdində göstərdikləri nəticə əsasında iştirak edə bilərlər. Bakıda təcili tibbi yardım xidmətinin operativliyinin artırılması məqsədi ilə yeni layihəyə start verilib. Layihə çərçivəsində təcili tibbi yardım xidmətində motosikletlərdən də istifadə olunacaq. Dünyanın bir sıra ölkələrində tətbiq edilən bu model paytaxtda da təcili tibbi yardım briqadalarının hadisə yerinə daha tez və qısa müddətdə çatmasına imkan yaradacaq. Yeni sistemə əsasən motosikletlə hərəkət edən tibbi işçisi hadisə yerinə ənənəvi ambulansdan daha tez çataraq xəstəyə ilkin tibbi yardım göstərəcək və zəruri hallarda vəziyyəti stabilləşdirən müdaxilələri həyata keçirəcək. Bu isə xüsusilə həyatı təhlükə yaradan hallarda vaxt etkisinin minimuma endirilməsinə xidmət göstərəcək. Son illər Bakıda nəqliyyat sıxlığının artması fonunda motosikletlə təcili tibbi yardım xidmətinin daha səmərəli fəaliyyət göstərəcəyi gözlənilir. Çünki motosikletlər sıx şəhər trafikinə maneələri daha çevik keçərək hadisə yerinə daha tez və qısa bir zamanda çata bilirlər. Məlumata görə xidmətə cəlb ediləcək motosikletlər avtomatik xarici defibrillator, oksigen balonu, travma çantası, reanimasiya avadanlıqları və təcili tibbi yardım üçün zəruri dərman preparatları ilə təchiz ediləcək. Bu mənim bu saata sizə çatdıracağım son xəbər idi. Siz isə TNS TV-də hər gün səhər 10:00 xəbərlərini izləməyi unutmayın. Bizi izləyin, xəbəri elə bizdən xəbər alın. Sağ olun, salamat qalın.